Gəncədə piyadalar üçün svetoforlar quraşdırılır. Artıq müxtəlif ərazilərdə 6 belə qurğu istifadəyə verilib. Yol polisi piyadaları həmin svetoforlardan istifadə etməyə çağırır. Gəncə şəhərinin Heydər Əliyev, Şah İsmail Xətai, Nizami Gəncəvi, Atatürk prospektlərində və Üzeyir Hacıbəyev küçəsində quraşdırılan svetoforlar piyadaların təhlükəsiz keçid etməsi üçün nəzərdə tutulub. Yəni piyadalar sözü gedən ərazilərdə yolu keçmək istəyərkən bu svetoforlardan yararlanmalıdırlar. Deməli, piyadalar tərəfindən bu gördüyünüz kimi yaşıl düymə basılmalı. Əgər tələskənlik varsa və piyadalar çox toplaşıbsa həmin dirəyin qarşısında düymə basılır, buraxılır və piyadalar görməlidir, əmr olmalıdır ki, yaşıl sulet dirəyin üzərindəki yaşıl sulet yandı və nəqliyyat vasitələri dayandı, tam əmin oldu. Ondan sonra yolun hərəkətinə daxil olub və həmin yol ərzini və ya yolun hərəkətini keçə bilərlər. Yeni svetoforlar əsasən avtomobillərin sıxlıq müşahidə olunduğu yerlərdə, xüsusilə də təhsil müəssisələrinin yaxınlığında quraşdırılıb. Gəncə şəhərində hərəkətin intensivliyi müşahidə olunan ərazilərdən biri də Atatürk prospektidir. Məhz bu səbəbdən də sözgedən prospektdə bir ədəd piyada svetoforu quraşdırılıb. Ancaq təəssüflər olsun ki, bu svetofordan çox az sayda piyada yararlanır. Yəni vətəndaşlar ya svetoforlardan bir qədər aralı keçərək özlərini və digər hərəkət iştirakçılarının həyatını təhlükə altına atır və yaxud da svetoforun dayan işarəsini gözləmirlər. Baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısını almaq üçün yol polisləri vətəndaşları piyada zolaqlarından keçməyə və svetoforlardan düzgün istifadə etməyə çağırırlar. Tövsiyəmiz ondan ibarətdir ki, piyadalara dayanmış nəqliyyat vasitəsinin və ya digər maneənin arxasından yolun hərəkət hissəsinə çıxmazdan əvvəl yaxınlaşmaqda olan nəqliyyat vasitələrinin olmadığını yəqin etmək lazımdır. Eləcə də sukanın qaranlıq vaxtı görünüş dairəsində yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin olmadığını əmin olduqdan sonra yolun hərəkət hissəsinə daxil olmaq və həmin hərəkət hissəsini keçmək olar. İlkin olaraq 6 yerdə quraşdırılan svetoforların sayı gələcəkdə artırılacaq. Fərid Mehdizadə, Natiq Hüseyn, Kamran Layiçzadə, Gəncə.